acınacaqlıdır vəziyyət, ekstrenidir. Niyə mənim uşağım quyusu içib zəhərlənməlidir ki? Paytaxtda ünvansız adam yaşaya bilər. Nisancı dövrdə yaşayırıq biz. Suraxan rayonu Binə qəsəbəsi Sütçülük Safxoza adlanan ərazidə yaşayan minlərlə sakin şirin su və yolsulluqdan əziyyət çəkirlər. Qəsəbənin uzun illər əvvəl salınmasına baxmayaraq, ərazidə heç vaxt nə su xətti, nə də asfalt yol olub. Keçiləsi yol deyil burada. Valla az qalır traktor çağıraq ki, bizi xahiş edilən buradan o tərəfə keçir. İşdən çıxmışam, and olsun Allah, evə gəyirəm, əlimdə sumka, biraz evə pıradı qoyarsan. Gələndə yıxıldım palçığın suyun içində. İskori çağır oğlum, deyir biz ora gələnmərik. Niyə gələnməsən, yol deyil, palçıqdır. Bu uşaq məktəbə gedir. Çeşdi göz okeanların içindən bu uşaq gedib məktəbə necə çata bilər? Bu uşaq buradan suda olacaq. Maşındır, gəlir buraya, pulumuzu verir cəmaat, hamı dalandır. Bir insan desin ki, mənim qapımda su var. Qəsəbənin dərdi bununla da bitmir. Məsələnin ən maraqlı tərəfi isə odur ki, təxminən 20 mindən çox sakinin yaşadığı ərazinin hansı rayon icra hakimiyyətinin balansında olduğu bilinmir. Belə ki, kommunal ödənişlər Xəzər rayon icra hakimiyyətinə, digər ödənişlər isə Suraxan rayon icra hakimiyyətinə ödənilir. Burada gələn də deyir ki, bu ərazi bizim deyil. Suraxan rayonu deyir, bizim deyil. Xəzər rayonu gəlir deyir, bizim deyil. Vergi verilir Xəzər rayona, tikinti olanda gəlir Suraxan rayonu. Biz başa düşmürük, biz qardaş, bura müstəqillik verək bu əraziyə, yoxsa necə? Suraxan rayonu icra başçısı dedi ki, bu sahə dedi, bizə aiddir, Xəzər rayonuna aid deyil. Vəziyyətlə bağlı vətəndaşlar Suraxan rayon icra hakimiyyətinə dəfələrlə müraciət etsələr də bir tədbiri görülməyib. Heç biri gəlib burada yerli cəmaatla maraqlanmayıb. Bir dəfə də olsun biz onların özünü görməmişik. Hər kəs xahiş edirəm, öz boynuna düşən eləsin. Biz icra hakimiyyətinə gedirik ora, o iki nəfər qəbul edir. Bir avtobus adam gedirik, iki nəfər qəbul edir içəri. Mən dedim ki, Xəzər rayonuna dedim 11 milyon 800 min manat Xəzər rayonuna ayrılıb, 7 milyon 900 min manat da Suraxan rayonuna. Bunların heç birinə əhəmiyyət vermədilər. Deyir, hər yerdən istəyir gedir, biz baxmırıq. Hara desən getmişik, qardaş. Bax, bu dəfə-dəfə şikayətlərə getmişik, baxan yoxdur, vabşə burayla maraqlanan yoxdur. Məsələ ilə bağlı ilk olaraq Suraxan rayon icra hakimiyyətinə yollandıq. Burada şifaya açıqlama verən şöbə müdürü Bərduxan Bərduxanov sözü gedən ərazinin Suraxan rayonu ərazisi olmadığını bildirdi. Xəzər rayon icra hakimiyyətində isə ümumiyyətlə suallarımıza cavab verilmədi. Hətta Baku TV-ni tanımadıqlarını bildirdilər. Deyir, Baku TV-i mən tanımam. Kimdir tanımam? Kimdir tanımam? Şöbə müdür. Şöbə müdür? Əmlak məsələləri üzrə Dövlət Komitəsinin mətbuat xidmətindən isə bildirdilər ki, inzibati ərazi bölgüsünə görə Sütçülük Safxozu faktiki olaraq Suraxan rayonunun inzibati ərazisidir. Aydın olan isə odur ki, məsul icra qurumları nəinki sakinlərin problemləri ilə maraqlanmaq, ümumiyyətlə rayonun inzibati sərhədlərini də bilmirlər. Baku TV olaraq Sütçülük Safxozu adlanan ərazinin Suraxan rayonuna aid olduğunu da həmin rayonun icra orqanına bildirməyi özümüzə borc bilirik. Sayılağa Səlim, Ergün Ümbətov, Baku TV.